Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan Oxu24.com-un sorğusuna cavab olaraq bildirilib ki, 16 yaşına çatmayan şəxsə qarşı əxlaqsız hərəkətlər etməkdə şübhəli bilinən 1971-ci il təvəllüdlü Hüseynov Azər Mahmud oğlu paltar lifindən hazırladığı vasitə ilə saat 04 radələrində həyatına qəsd edib. Göstərilən tibbi müdaxilələrə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Şəxsin yaxınlarının iştirakı ilə meyitə baxış keçirilib, onun bədən səthi üzərində hər hansı xəsarət izi aşkar olunmayıb. Ölüm faktı ilə bağlı məhkəmə tibbi ekspertiza təyin edilib. Digər zəruri prosedurlar hərəkət yerinə getirilib. Araşdırmalar aparılır.